piranha falando essa coisa. My son, something wicked. Come. Yes, Jay! Tell the queen I did my job. I'm gonna go cry as actors do. Also, that was a lot of fun. Arkadaşlar bugün size Amerika'da yerli Amerikanlıların yani Native Amerikanlıların necə gəzdiyini, necə yaşadığını, orta əsrlərdə necə alışveriş elədiklərini, mağazaları necə olduqlarını izah edəcəm. Və sizə burada olan hər bir şeyi göstərəcəm. Yəni bunların əyləncəsini, bunların kralları necə olub, restoranları necə olub, kafe şopları necə olub, necə istirahət ediblər, necə gəziblər sarayda və ya saraylar olmayıb, yəni bu yəni belə deyək də kralın ətrafında və ya digər yerlərdə, yəni insanlar necə gəzib, hansı geyimlərdə gəzib, bu barədə sizə video çəkib göstərmək istəyirəm. Görək necə iştirak edirlər, necə yəni necə olub yerli amerikanlılar. Burada native amerikanlıların yəni əvvəl yəni keçmişdə satdıqları kolanı ya da ki digər içkiləri necə satıblar onu göstərir. Gözəsin. Pivəni falan satır. Burada qavqazaq dükanıdır, həmçinin restorandır. Görürsün necə işləyir. İşte olan bu, görürsünüz bu qadının üstündə olan saçına taxılan şeyləri, bu üstündə olan 100.000-ki dəmdəzgə hamısını satırlar burada, satışdadır. Həm satırlar, həm də keçmişdə necə satılıb onu göstərirlər. Burada papaqlar satılır və diqqət edirsinizsə bütün o göstərilən şeylər hamısı əl yazısı ilə yazılıb. Yəni ki, göstərirlər ki necə... Bunlar, burada mən varam. Göstərirlər ki necə yazılıb yəni. Necə həqiqətən yəni sizi keçmişə aparır bir növ və insanların çoxunun da üstündə geyimləri həmin o qədimi geyimlərdir. Bunlara baxa bilərsiniz. James, put the devil boxes down. Be with us today. Oh, it's a great. Budu necə yiyir o? Yəni bu bədənlə bu yiyə bilər amma düşkanın budunu yumalayır. Burada bunların şov göstərdiyi yerdir və həmən arxamda bu gördüyünüz yerlər skamerkalar, yəni oturacaqlar. Bunların yerli amerikanlıların oturmaq üçün istifadə elədiyi oturacaqlardır və burada bilet alıb
oturublar və filmlərə baxıblar belə bir səhnədə. Və burdan görürüz. Thank you. Now come back over here. There you go. Nəsə hazırlayır. Asada var o. Nəyəsə sapından hazırlayır abi. Want a job? How much? How much? Keçmişdə uşaqların oynadığı oyuncaqlardı. Bəlkə də hələ də oynayırlar. Must be careful before somebody gets hurt, probably me. Oh, tabi, bura bildiğin müharibədir. Müharibə eləyən yer, yəni savaşda istifadə olunan görürsünüz bu Native Amerikanların bayrağı falan köhnə şeylərin, yəni köhnə yerlilərin istifadə elədiyi silahlardır, nizədir, oxdur. Qalxanlar yoxdur. Yataqlarıdır o vaxt. Yəqin ki varlı insanların ya da ki, düşərgədə qalanların yatdığı yerlərdir. Burada da qardaş gəlib. Su qabıdır deyə qalxanları, papaqları var. Burada iyi bir sınaydı, qonaqlar belə. Did I say that out loud? No. Yeməklərdir. Ya satırlar, yaxsa nəsə. Bunların yerli Amerikanların bişirdiyi yeməklərdir. Şələfər. Kim nə qədər istəyir yemək alıb yiyə bilər. Telefon falan. Sasikadan zaten götürürler. O vaxt köhnə pleytlərdir, yəni boş qablar. Taxtadan hazırlanmış boş qablar. Burada da yemək üçün yerdir. Gəlib oturub yiyin. Burada Kula Makdaniyası nahar yeməyi yiyir və buradakı nəzakətlə gəlib birinci əllərini yudurdurlar. Nəzakətlə gəlirlər, əllərini elə sitrədə yuyurlar və yeməyi də elə çox nəzakətlə, həmçinin öz adət əmrləri ilə xidmət göstərir. Yəni sitrədə musiqi səhələrinin altında gördüyünüz musiqi ilə hər kəs öz yeməyini xidmət göstərənlərlə birlikdə yiyirlər. Qardaş əlini axtıfa ilə yürüdü burada. Gördünüz necə baş əyir? Romeo, Juliet, in desperation, goes to the fire and shivers with Antissa. Fine, whatever shall I do? Take this elixir. Romeo, Juliet, on you. Does your wench want you naked, troll? He's a different kind of slave. See, it's a different kind of slave. Oh, neydi o ben? Böyle maraqlı
dumuzlar. Kralın yanına məktub gətirib gəldim. Thank you. Wow. Kral oxuyur. King'dir burada da. Kral orada bir nəfərlə bağlatdırıb. Çəkirəm. Yedir. Did you have two other dragons? No. Hey, Tony! Oh, wait. Keçmişdə yəqin ki, Amerikanda qaralar həmişə qul olublar. Bunlar da qullar gəyə burada belə yerlərdə işləyirlər. $5 vardı burada. 12 dənə atış. Wow. Oh. Nişan alıb atırsınız. Burada da bıçaq atırlar. Nəşəyə. Sadəliklər də böyük, çox böyük bıçaqlardır. Burada yenə şov göstərirlər. Actually, I need something else. The spotlight of God here is really bright, making it hard for me to keep my eyes open, and that's kind of necessary. There's a pair of red sunglasses on the back of this prop stand over here. If you could put those in my other hand, please. Take your time. Deyir, eynə gözümü deyir şeydir, Allah verən gözü itirmək istəmirəm deyir, açıqı ver. Qız da gedir orada yaşanar deyir, tələsmə deyir. You've been a really fun audience for my second show today. So I will try this for the Well, the tarts are better over there. The hard way. See if I can make this. Yeah! Do it. The $10 stuff. Do it. Oh, hi-ya. Wow. Hey! Wow. This is a great bro. If you want to see the fun, arada 3-4 saatdır ki artıq gəzirəm buranı. O qədər bir-birinə maraqlı şeylər var ki burada. Yəni insan bezmir. Yəni belə deyim də, yeni-yeni şeylər öyrənirsən, keçmiş ümumiyyətlə görürsən də Amerikanın keçmişi necə olub. Bunu görürsən və həqiqətən çox maraqlı gəlir insanlara. Yəni o cümlədən mənə də maraqlı gəlir və çox xoşlayıram. Bir növ tanış olursan, filmlərdə görmək başqadır. Təbii ki, köhnə Amerikan filmlərində belə şeyləri görürük. Amma bir də canlı görmək tam başqadır. Həm geyimləri... Gəlirlər, bunlar da sevgililər gəlirlər. Ümumiyyətlə, belə görmək çox maraqlıdır. Yəni. Həm o keçmişdəki əyləncələri, yəni necə əyləniblər insanlar, necə olub, həm teatrlarını, həm yəni belə deyə də baş rəhbərləri necə olub. Yəni hamısını belə görmək olur. Geyimlər əsasən maraqlıdır. Bunların necə
geyindiyi, hansı tərzdə geyindiyi, hansı tərzdə yaşadığı maraqlıdır. Ümumiyyətlə, çox maraqlı şeylər var və təbii ki, bu da yəni, bunu bilmək özü də çox maraqlı bir şeydir. Mən də çalışıram bunları sizə göstərim. Bu tədbirə, yəni, belə deyim də, birinci dəfə də oluram, yəni, Amerikada olduğundan bəri. Birinci dəfə də xəbər tuturam, amma çox maraqlı gəlir, yəni, de, gəlir arxadan. Burada qəşəng göl var bu ətrafda. Bizim parkdır biz. Əsas bizim işimiz içəri iləndir. Və içəridə kimsə oturub, hamı onu daşlayır. Şeytana daş atanda kimi daş atırlar. Oh my god. Oh my god, Tayda ikincisi de vurdu sağlı. Great! Great! Çalan da yandı, hala üstündə. Baş ayırlar buna ama. Buradan keçən alanda baş ayırlar bunlar. Gələn olsun. Burada gördüğüm başqa maraqlı bir şeylərdən biri də məsələn, hər hansı bir 2 dənə, 3 dənə bu milli geyimdə o yəni yerli amerikanların milli geyimində olan insanlar hansı ki hərbi form, hərbi geyimləri var ki, onların silahla gəzənlər və bıçaqla falan. Onlar şeydir. Qoz oldu bu. Məsələn, başqa 2 nəfər yanından keçirsə baş əyirlər. Yəni çalışacağam o yerlərini kadra alım. Yəni elə olanda baş əyirlər, yəni öz hörmətini göstərirlər. Fərqi yoxdur. Kim yanında başqa adamlar oldu, yəni bizim kimi turistlər və ya ki görməyə qərarlar oldu, olmadı, bunlar eləyirlər və yəni o şey qoruyub saxlayırlar da, yəni o adəti o qədər hopdurublar belə deyə canlarına, qoruyub saxlayırlar. Burada da uşaqlar üçün oyunlar var. Burada balıq tutmaq falan. Taxtadan düzəldiblər yəni. Gözəl gözəl. Oyuncaqlar. 2-1! Burada da o Fatma var. Güzeldi. Güzel, maraqlı əşyalar satırlar. Keçmişin zərgərlik məmulatları. Belə deyək də, kolondur, sepdir, tənədir. Yəni, o həminki dövrdən. Həminki dövrün şeyinlə, dizaynilə, belə deyək də, burada. Çox sadə, daşdan falan hazırlanan belə bir zərgərlik məmulatları da. Qızıl da deyil. Plastoid, yəqin ki, nəsə dəmirdən falan yələbim. Paslanmaz şeylərdən hazırlanıb.
Oh yeah, it makes sense because if you got one side on the outside, it hits that, doesn't puncture, you've still got the inside to protect. Yeah, but you can still bend your arms and knees. Yeah. Okay, that was so cool. Why the oldest piece of chainmail in existence traces back to around 500 BC. So basically, yeah, you take the page off here. Okay. Olan geyim dedi. Oh. Çanlar. Kılınç falan. Evet. İstediğin kılınçtan alabilirsin. 600 dolara kılınç. Burada da ayakkabı hazırlıyorlar. Ayağın razmerini ölçür burada. Ve arka tarafta diye orada hazırlıyor. Arkadaki kakaşın saç dizimine bak. Ayak razmeri hazırdı. Burada yerli Amerikanların tenelerdi, kulağına taktıkları. Daha zorlanmış. Burada ne tedbir gösterirlerse çok maraklı bir şey yapışıyor. Çünkü bu kadar adam oturup bakıyor. Çayla şekil çektirenler var. Öz ağırlığını koruyor da kraliçemiz. Hey, my lady, buradan geldim, Hinduşka'nın budunu aldım. Ne boyda da oğlum? Turkey Legs, Hinduşka ayağı. Yani 13 dolardı. Nakd ödemelsen ya da ki ATM'den kes çıkardı vermelsen. Ama çok büyüktü yani bildiğin. Kızardılar şimdi tadına baka göre ne zaten. Ama çok büyük yani. Herden aldık böyle. Burada restoranlardı. O ne ya? Aa, öyle bildim kukladı ya orada oturan. Peraşki. Piroşki. Ne bileyim. Tuzur kardeş. Çaktıran ben. Böyle bir mekan var da burası. Oklar.
That's 5 pounds. That's a good draw right there. You look good with that thing. Now, this is way lighter than that other one that we used. Oh, yeah, all the different styles that I know about. Aldılar ev için bir yeri herhalde. Korkulu garhola. Main designer. Keçmişin şəkil anlayışı. Belə oldu. Şəkil falan çəkənlər hamısı. Bəh. Qədiyan çəkənlərimiz də var burada. Qardaşın belinə bax, anca döymədi. Sinəsi də döymədi yəni. Belə bax, anca. Qardaş döydürüb gəlir bura, bütün bədənini. Oradan belə atlayır, qapı açıldı. Çıxırlar, gəlirlər. Very nice. Do you have any questions about our weapons? No, I just asked them. Just got them. Yeah. Okay. Thank you. Your right shoulder. No. The other way around. Oh, like that? Yep. I'm not used to doing it backwards. Hang on. Stick your right arm out. Your right arm. That's what you should have put. Right. Yeah. This is different. Unhanding the musket. Like that. What we're gonna do, this is actually called a musket rest. Okay. Just hold it. Like that. Yeah. You can either look there, or look anywhere. I'm gonna step out of the way. Boom. Boom. Thank you so much. Oh, you're welcome. So I'm only asking because I'm curious. I don't mean. It's fine. No. Well, some people. Where are you from? I'm from right here in California. LA? Oh, okay. Actually, if you know the area, Orange County? Yeah, of course. Disneyland? Yeah, I know that. Irvine. Well, that's a little south, but I grew up 5 miles from Disneyland. Oh, wow. That's where, nice I, place, that's where right? I grew up. Yeah. Thank you so much. Oh, certainly. Bugünkü videonu da burada sonlandırıram ve bugün Amerika'nın keçmişi barəsində milli Amerikanlar ve gəlmələr də həmçinin öz mədəniyyətini göstərirdi. Bunlar barəsində çox şey öyrəndim və çox şey gördüm. Çox mədəniyyəti ilə tanış oldum. Mətbəxi ilə tanış oldum. Oyunları ilə, uşaq əyləncəsi ilə və hər bir şey ilə tanış oldum. Və çox xoşuma gəldi. Və bunu da sizinlə paylaşıram. Güman edirəm ki, video sizin də xoşunuza gəlir. Əgər videonu bəyənirsinizsə, bəyənməyi unutmayın. Yeni belə maraqlı videolardan, Amerika haqqında videolardan, Amerika haqqında yeniliklərdən məlumat almaq üçün kanalıma abunə ola bilərsiniz. Çox sağ olun, özünüzə yaxşı baxın.